Amerika Birleşmiş Ştatlarına səfər edən Ukrayna Prezidenti Volodymyr Zelenski həmkarı Joe Biden ilə görüşüb. Daha sonra isə Kongres üzvləri ilə bir araya gəlib. Səfərin nəticəsi olaraq Vaşinqtonun Kiyevə 1 milyard 850 milyon dollarlıq əlavə hərbi yardım paketi ayıracağı məlum olub. Bu arada Ukraynaya daha bir dəstək isə Avropa İttifaqı qurumlarından gəlib. Rusiya-Ukrayna müharibəsi başlayandan ilk səfərini Amerika Birləşmiş Ştatlarına edən Ukrayna prezidenti Volodymyr Zelenski bu səfərdən əli boş dönmür. Səfər zamanı Vaşinqtonun Kiyevə 1 milyard 850 milyon dollar məbləğində əlavə hərbi yardım paketi açıqlanıb. Bu barədə Volodymyr Zelenskinin Birləşmiş Ştatlar prezidenti Joe Biden ilə birgə mətbuat konferansında məlumat verilib. Putin qışdan silah kimi istifadə etməyə çalışır, lakin Ukrayna xalqı dünyanı ruhlandırmaqda davam edir. Mən bunu səmimi deyirəm. Siz dünyanı cəsarətiniz, möhkəmliyiniz və qətiyyətinizlə təcrübələndirirsiniz. Ağ Ev rəhbəri vurğulayıb ki, ölkəsi Ukraynanı nəinki Patriot hava hücumundan müdafiə sistemlərinin akkumulyatorları ilə təmin edəcək, həm də hərbiçilərə kompleksdən yüksək dəyəkliklə istifadə edə bilmələri üçün təlim keçəcək. Ukrayna prezidenti isə Amerika Birləşmiş Ştatlarına səfərini tarixi adlandırıb və Joe Biden'ə Ukraynaya verdiyi dəstəyə görə təşəkkür edib. O, yeni paketin ən mühüm hissəsi olan Patriot hava hücumundan müdafiə sistemlərinin onlar üçün çox əhəmiyyətli olduğunu bildirib. Amerika Birləşmiş Ştatlarının bu yardımının hər dolları beynəlxalq təhlükəsizliyi gücləndirəcək. Bu Ukrayna üçün təhlükəsiz hava məkanı yaratmaq üçün çox mühüm addımdır. Yalnız bu yolla biz terror ölkəsinə və onun enerji resurslarımıza, xalqımıza və infrastrukturumuza qarşı terror hücumlarına son qoya bilərik. Zelenski Kongresdə də olub və Kongres üzvlərinə Baxmut müdafiəçilərindən Ukrayna bayrağını hədiyyə edib. Bu arada Ukraynaya daha bir dəstək Avropa İttifaqı qurumlarından gəlib. Belə ki, Avropa İttifaqı, Avropa Parlamenti, eləcə də NATO-ya aid binaların işıqları Ukraynaya həmrəyli nümayişi olaraq söndürülüb. Yeri gəlmişkən, Donetskə atılan raket zərbələri nəticəsində Roskosmosun keçmiş rəhbəri Dmitri Rogozin mehmanxanada belindən yaralanıb. Onun həyatı üçün təhlükə yoxdur. Hadisə nəticəsində ölən və xəsarət alanların olduğu bildirilir.